Azərbaycan Prezidenti İlham Əliyev Türk Dünyası Yazarlar və Sənətçilər Vəqfinin 19 may Türk Dünyası Dirçəliş mükafatına layiq görülüb. Fondun idarə heyətinin sədri Yahya Akengin 25 ildir ki, Türk Dünyası ilə bağlı tədbirlər keçirdiklərini bildirib. 2020 yılında Azərbaycan Silahlı Kuvvetlerinin Türkiye Cumhuriyeti'nin de yakın desteğiyle ve Türk Keneşi'nin yakın ilgisiyle kazanmış olduğu zafer bütün Türk dünyasının başarısıdır. Bu vesileyle iyi bir liderlik ve başarı örneği sergileyen Azerbaycan Cumhurbaşkanı Sayın İlham Aliyev'e Türk Dünyası Diriliş Ödülünü vermekten yönetim kurulumuz adına kıvanç duyduğumu ifade etmek isterim. Azərbaycanın keçən il qazandığı qələbəyə xüsusi diqqət çəkən Akengin, Türk dünyası liderlərinin rəhbərliyi ilə dirçəliş hərəkatının işğalçı imperializmə qarşı davam etdirildiyini vurğulayıb. Nərmin Aydınqızı, Baku TV.